Bugün toy adətlərindən danışacağıq. Bu xanımla bu oğlan evlənsə sizi toyuna dəvət eləməyəcək. Mən təsadüfi müğənni deyiləm. Bu 30 min euro alır toyda. Azərbaycanda hansı müğənni yarım saat 30 min euro alır? Rəqqasələrdən geri qalmır. Yəni açıq deyin də, qabzını soyunub başlayır. Siz canlı oxuyanı da bəyənmirsiniz. Sən mənim yerimə niyə danışırsan? Bir dəqiqə, bir verilət. O toya getmir, o kolxozxanaya gedir. Onun ixtiyarı çatmaz mən elə söz deməyə. Bəy deyir ki, Ramin Nabrın gəlsin, gedə yox balar o. Gəl, gəl, anı ona. Ay, əziz insanlar, gedin mariflənin. Mariflənmək sizin özünüzə də zəruridir. Bizə biz azərbaycanlıyıq. Sizdə zərrə qədər azərbaycançılıq yoxdur. Azərbaycanda ən güclü xınayaxtıya gedən Nazirə Səfərlidir. 30 min manat alır.